Bərdə stadionu acınacaqlı durumdadır. Belə ki, stadion günü gündən uçub dağılır. Demək olar ki, 2004-cü ilə kimi Bərdədə futbol komandası olub, ustalardan ibarət. Bir müddət o Azərbaycan çempionatında oynadıqdan sonra öz çıxışlarını dayandırıbdı və sonradan komanda olmadığına görə, stadion yiyəsiz qaldığına görə stadion bu vəziyyətə düşübdü. Hal-hazırda stadion, təsəvvür edin ki, Bərdə boyda böyük potensial olan rayonun stadionu bu vəziyyətdədir. Bir vaxtlar Bərdədə futbol var idi, elə yaxşı komandada Pambıqçı dövrünün liderlərindən hesab edilirdi. Bu komanda fəaliyyəti dayandırdıqdan sonra Bərdədə yeni bir komanda yarandı, lakin bu komanda da 2013-cü ildən fəaliyyətini dayandırdı. Sözü gedən stadion hazırda bərbat vəziyyətdədir. 2005-ci ildə əl gəzdirilən, yeni oturacaqlar quraşdırılan 8-10 minlik arena indi baxımsızlıq ucbatından gündən-günə məhv olur. Stadionumuz yaxşı deyil, çox pisdir. Ota əl vırdıqsa adamı qaşındırır. Ona görə də zədə alanda, adam yıxılanda əlimiz pisdir deyə, əlimiz, əyəğimiz yaralanır. Bütün rayonlarda kimi, şəhərlərdə kimi yaxşı stadionumuz olsun, sünü meydançı olsun, sünü meydançı təbidən yaxşı, təbi qaşındırır. Gedirəm Mingəçevirə, oynuram. Ora baxıram, o stadiona baxıram. Gəldim burada, o torsuz, zatsızdır. Xoşun gəlmir də bu? Yox. Necə olmanı istəyirsən? Torlu olsun, meydansa suyunu otdan olsun. Stadionun yaranmış vəziyyəti isə futbolcuları, futbol azarkeşlərini narahat edir. Stadionun durumu ilə bağlı dəfələrlə aidiyyatı dövlət qurumlarına məlumat verilib.